Apşerona gelin. Havanız değişti. Kombiden kondisyonere, bütün iklim avadanlıklarına indirim. Apşeron'da her mevsim güzeldi. Apşeron Ticaret Merkezi. Evin için her şey. Ünvan Dökvatan Dairesi'nin yanı. Verilişimizin baş sponsoru Apşeron Ticaret Merkezi'dir. Apşeron Ticaret Merkezi alışverişe yeni bir nefes getirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan büyücü vasitələrə qədər istənilən məhsulu Apşeron Ticaret Merkezindən alın. Xərcinizi dəfələrlə azaldın. Apşeron Ticaret Merkezi. Eviniz üçün hər şey. Ünvan Dövbatan Dairəsinin yanı. Telefon nömrələri Ulduz 67-67. Xüsusi sponsorumuz xoşbəxt anaların seçimi olan dünya brendi Predo'dur. Bütün anaların ən çox narahat edən məsələlərdən biri uşaq bezlərinin düzgün seçilməsidir. Körpəniz üçün uşaq bezi seçərkən nələrə diqqət etməlisiniz? Yanlardakı elastik bantlar uşağın hərəkətinə mane olmasın. Nəmi daha yaxşı obdursun. Körpənizin dərisini tərdən və bişməcədən qorusun. Dünyanın 85-dən çox ölkəsində milyonlarla valideyn bu səbəblərə görə körpələri üçün Predo uşaq bezlərini seçir. Predo Baby, həyatınızı daha rahat və xoşbəxt etmək üçün uşağınızın qayğısına qalır. Merhaba, sən də bizon aldın? Və sənə demədim bizonun yanında atışdırmağa nə sal? Futbola baxanda bizondan başqası yalandır. Əşi, hə. Xüsusilə bu dəqiqə təzə çıxmış White Diamond. Əla. White Diamond'dan iyi qolları sayda özün üçün bildir. Getdik futbola baxmağa. Ofisaytın yeni açılmış kitab ofisayt mağazasında 4 kitab alan yalnız 3-ünün pulunu ödəyir. Kitab ofisayt mağazasında sizin zövqünüzə uyğun çeşit-çeşit kitablar sizi gözləyir. Buyurun kitab ofisayta. Xüsusi sponsorumuz qardaşlar Mebel bu dəfə sizin üçün məktəblər, bağçalar və digər təhsil məsələləri üçün istehsal etdiyi mebelləri təqdim edirik. Əldə etmək üçün qardaşlar Mebel salonuna yaxınlaşmağınız kifayətdir. Qızıl Al Dubai Uç Loteriyası Şərq Bazarında fəaliyyət göstərən zərgərlik dükanlarında 15 fevral və 20 mart tarixində hər bir 500 AZN və artıq dəyərindəki ziyinət əşyasını alan hər kəs loteriya biletinə sahib olacaq. Qalibin adı və loteriya nəticəsi canlı yayın vasitəsilə Şərq Bazarının Instagram səhifəsində paylaşılacaq. Uzun zamandır tum bazarında özünə məxsus keyfiyyəti və ləzzəti ilə seçilən Çiko günə baxan tumları və çərəzləri daha yeni bir məhsulu sizlərə təqdim edib. Sarı qablaşdırmalı qara ildırım tumları. Dostlar, bu tum görünüşünə və növünə görə ən əsası da iriliyinə, dadına görə çox fərqlidir. Kərim tum marketlərində var, tövsiyə edirik sizlərə. Xüsusi sponsorumuz fiber yapışdırıcılarıdır. Fiber ən ekstremal tikintilərdə aqlay, metlaq, mozaika yapışdırmaq üçün ideal seçimdir. Fiber fasad, fiber mega, fiber white, fiber standart tikintidən ən yaxın dostunuza çevriləcək. Fiber maqnit kimi yapışır. Sponsorumuz şassi avto ehtiyat hissələri mağazalarıdır. Almanya, Yaponiya, Koreya və Amerikan avto ehtiyat hissələrinin satışını həyata keçirən şassi mağazalar şəbəkəsi BBR Alman brendinin yağlarını, BSC Türk brendinin akkumulyatorlarını və yağlarını, Tatko Türk brendinin təkərlərini təqdim edir. Həmçinin öz məhsullarına rəsmi zəmanət verir və eləcə də kreditlə də əldə eləyə bilərsiniz. Kövrəvirəm də, bak, kövrəvirəm. Təşəkkür edirəm, çox sağ ol, alqışlar. Niyə bu çaxış, qoy eləsin də. Bilirəm, yetərincə gözləmişsiniz dostlar. Bütün qorxuları, bütün negativləri üzərimizdən götürəcək bir çıldaq səhnəcəyi gəlir sizlər üçün. Sizin alqışlarınızla Kamerikana səhnəsində çıldaq. Alo. Bəli, mənim qardaşım. Bəli. Hə, yadıma düşdü də, sən çıldaq eləmişdim, nəmə? Hə, yadımdadır. Yeri suluq eləyib onu. Yox, mənim qardaşım. Yox, bilirəm, atam. Atam, sən bəh qorxmuşdun axı. Yox, bilirəm də, atam, sənin özündən xəbərin var idi. Bə sən bilirsən ki, atam, belə qorxansan, bə evdə pişik saxlamadı.
Bildim atam. Sen özünden haberin var idi. Benim yanıma gelende mi oluyordu ne sen? Ata canı. Sen bana inanmıyorsan kardeşim. Sen sütle sakinleştirdin değil mi? Ha. Eybi yok. Hiç de olmaz. Kartof soygu ofisi o. Oldu benim kardeşim, oldu. Korkup neyi var deyir ki suluk edin. Gelin göreyim, gelin göreyim. Selam efendim. Otur, otur. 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 Kardeşim sen Tarkan'ın konserinde kurmuşsun ha? Salam meleküm kardeş. Aleyhisselam bacı, aleyhisselam. Kimdi korkan, kimdi? Sen bu sen? Hayat yoldaşım, onu getirmişim çılgara. Eriyan. Erin. Eriyan. Da yanıma salıp getirmişimse erim olar da. Bildim de bacım, söz soruşuram da. Burada ne var ki? Düş ağzılıyorsan beni. Konuşur, erine gelmeyecek ki. Bildim de ne şahsı? Keçen ve yadında da başka kişiyle gelmiştin de sen. Ne be kardeşim, beni beğenemiyorsan daha. Ben? Ay yo yo yo, sef saldım bacım, sef saldım. Dey görüm. Geldi korkuluğumuz çıksın, özüm korkup ölmüştüm. Dey görüm bacım. Neden korkur. Neden korkur? Her şeyden. Demek olar her şeyden korkur. Demek olar ki her şeyden korkurum. Olmuşam bir tane de korkak da. Doğuşan olmuşam da doğuşan. Elə bil ki evdə de elə. Çıxır balkona telefonla danışmağa. Mən de elə kuxunadayım, orada yemeği pişirirəm. Arada böyle pencereden bakıram ki şirin şirin danışır. Balkonda erin danışır. Ha. Şirin şirin geçekte danışır. Ha. Balkonun kapısını açıp bile deyirəm ki Akif. Elə deme de risk de. Şşt, kızı kızı. Sen elə risk deyib Akif demedin, mən də qorxuram da. Ama sən risk Akif demişsən buna, gözün Tarkana dönüb. Hə, elə orada da. Ha, sən bunu risk eləsən, bunun sababı Bülent Ersoy'a dönəcək. Bilirsən neyinir? Baba, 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 belə ölüb əldən çıxdı. Özüm də qorxdum ki, mən nə dedim, Akifi çağırdım, kartof lazım idi, küsünü alsın. Mənə bak, kardeşim, diksinmisən? İnanırsan, diksinmək nə deyək? Bu mənə çağıranda, mən elə hala düşürəm ki, əlimdəki telefon var ha, onu balkondan çırpıram yerə, qalıram onun yerə. Elə deyil, çırptı telefonu bir yerə qorxudan, hamısı qorxudan. Mən sən harada işləyirsən, mənim qardaşım? Mən elə bir taksi parkım var, elə bir Uber Sandurayı taksi park. Elə bir yardımışam özüm üçün, sahibkarlar gətirilən maşın verirlər mənə, mən işlədirəm onlar üçün, belə işi qurmuşam, gediriş yaxşıdır. İşi qurmuşam, bəs balkonu da qur da, mənim qardaşım. Əsas balkondur. Yaman psikolog. Yox, bacı, sən el eləmə də. Sən şüşəni döy də. Döy günə şüşəni, sonra gir. Sən bunu zəll eləyərsən də sən kişini. Yox, döyürəm də, döyürəm. Bax, olur ki, bir də görsən, balkondan həyətə baxıram. Görürəm, maşından gəldi. Gəldi. Gəldi, girdi qaraja. İndi mən də boylanıram ki, indi çıxar da, indi çıxar, qalxar yuxarı. 15 dəqiqə keçir, yarım saat keçir, 40 dəqiqə keçir. Baxıram ki, Akif evə qalxmır. Yəqin nəyəsə silir də. Maşın şüşələrini deyirsiniz? Maşın şüşələri olar. Hədi, maşında nə silirlər başqa? Maşın şüşələrini silirlər də artıq. Elə qardaş, ben belə gözləyirəm, gözləyirəm, görürəm qalxmadı. Düşürəm qaraja. Qaraja düşürəm, görürəm ki, oturub maşının içərisində belə nəsə yazır. Şirin-şirin yazır. Yazır, hə. Hə. Hələ belə yaxınlaşıb deyirəm ki, Akif! Demə də, bacım, demə də sən. Sən kişini oriental rəqqasiyaya döndərmişsən. İnan qardaş, Akif deməyimi görürəm, elə bil ki, toyuq hininə tülkü girir. Akif özün o pəncəriyə, bu pəncəriyə, arxası dönüyə ölüb əldən çıxır.
Deyirəm, Akif, nə oldu? Necə aran qaldım ki, harada qalmışsan, evə qalx da. Va, belə qorxur. Bildim, mənim qardaşım, sən aylığı nə qədər qazansan? Mən elə bir şey, aya 5000, 6000. Hə. 5000, 6000. Yo, bilsən nədəndir, bacım? Bunu qorxudan qorxudub. Bilsən, 5-6 min elə puldu ki, onu aylıq qazanırsan ha. İstər istəməz o qorxulu yerlərə getmək istəyirsən. Onun da axırı belədir. Yəni, bunu 5-6 min qorxudu. Elədir, bacım. Məsələn, mənim çıldağıma hələ 700 manat maaş alan gəlməyib. Çünki o ayın axırı 700 alanda onsuz da qorxur. İndi mən onu çıldaq eləyərəm, mənim qardaşım. Nə senin, yazıq deyə öyle bəldən çıxacaq. Yazıq, gedir işinə, gəlir evinə, amma bu qorxu tutub canını. Narahat olma, mən indi onu, mən onu yandıraram. Yakalarsam. Tabi elə, günüm budur, qardaş, günüm budur. Məllim. Yakalarsam. Akif. Bunu heç yandırmaq lazım deyil, he? Akif. Qoy yandırsın, qoy yandırsın. Qorxu çıxsın canından, Akif. Altı telefon sındırmışsan, he, bugünə kimi, qoy yandırsın. Bacım, biraz aralı dur günə, biraz aralı dur günə. Mənə bax, eşdirsən məni. Mənə bax, eşdirsən məni. Mən sənə çıldaq eləyirəm. Sən yavaş-yavaş evvə yığış günə. Yaxşı, indi bir-iki dənə mən səni belə yandırıram. Amma o tutsa səni, sənə dağ basacaq. Yaxşı, mənim qardaşım. Görən dağı hardan basar o? Bilmirəm, yumuşaq yerin hardan da oradan basar. Bəni, bəni yumuşaq yerin buradır, mən basıram. İki dənə toska vursam. Biraz bu. Vay, vay, vay. Şey açsın, bunun boynun acındadır. Get, get, get mənim qardaşım. Yaxşıdır, sağaldı, da qorxmayacaq. İndi özündən çox şey asılıdır da onun. Evə yığış, evə yığış. Ala, qardaş, bir manat qoydum bunun altına. Ya, onu sən bir manat eləmə də, bacım, elə qoyub gedirsiniz, bunu 5 eləsən. Nə olar, bir dəfə də bunu qoy get də. Akif. Qardaş, sağ ol. Gedək. Sağ ol, qardaş. Yavaş, girdin televizora. Baba, günümüz budur. Günümüz budur. Sağ ol, qardaş, sağ ol. Sağ ol, bacı, sağ ol. Akif! Sana da, sana harada gic var mənə tapırıq. Nə olur mənim qardaş? Salam, qaqa. Ha? Salam. Əyləş mənim qardaş. Baba, danadan qorxumsan sən. Yox. Ha, nə düşünürsün? Çox qorxam mən. Çox qorxuram. Nə olur, mənim qardaşım? Çox qorxuram. Bildim də, deyirəm. Bir dəfə deyirsən, məndə işitməkdə problem yoxdur. Mənim dərdim böyükdür. Deməli, çıldaq qardaşım. Adım çıldaq da öyle, özüm çıldaq edirəm. Gönlə deyirəm. Mən özüm bu rayon yolunu tez-tez gedib gəlirəm. Tərkərdir, Ağdamdır. Bərdədir. Bu yollar tez-tez gedib gəlirəm. Yolda qorxumsan mənim qardaşım. Qətiyyən. Yollar bomba kimi, yollar şey kimi, əla kimi. Maşallah. Mənim heç bir yoldan şikayətim yoxdur. Bu yolu gedədə mən maşını sürətli sürürəm. Elə bir ki, sürətli sürəndə mahnet fonuqat verirəm də. Mən qorxum başqa şeydir. Yevlaqa çatda təpənin dalına riski polis çıxır. Ha-ha, bildim ha. Mənim qorxum odur. Mənim başqa qorxum yoxdur. Riskis qır qorxursan? Yox. Mənim qorxum odur ki, mənə saxlayıb bal yazacaq. Mənim ən böyük qorxum odur. Yox, mənim qardaşım. Sən elə eləmə də, bəs də. Sən elə, sən yavaş sür ki, qorxmayasan da. Mənim problemim başqadır. Mən tək bu dövrü dəyə qoyum, nəyə danışıram. Mənim başqa bir qorxum var. Qorxu üstündə qorxu deyil. Yatanda da qorxursan, mənim qardaşım. Yatanda da qorxuram. Necə qorxuram? Mənim yatanda nənəmdən yatıram, baxı. Arvad acıq edib ki, yox, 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 elə uşaqlıdır, mənim nənəmlə yatıram, mən qorxuram ona görə. Deməli, mən gecə yatanda, o nətər qorxusun, mənim canımda qalıbsa, o polisin qorxusun. Mən gecə yatanda da əyğimdən tormuz verirəm.
tormoz veririm, rolu yerində belə eşdirəm. Kəsədim və nətər rolu belə eşdimsə, nənəmə nətər qoydumsa, protez ağzından çıxdı. Nənəvin? Nənəm. Mənim ən böyük qorxum budur, mən bilməm. Yox, bildim də, mənim qardaş. O polislər də orada nə O polislər də orada nöşdür, ona görə durur ki, maşını yavaş sür, evə, ailəvə sağ-salamat sat da, mənim qardaşım. Biz deyir ki, yavaş sür də, yavaş sür. Başqa şeydən qorxun yox? Başqa bir dənə qorxum var mənim. Nə? Mən elə bir ki, rayondan evə qayıdanda mənim yanımda adam var idi. Bizi radar çəkdi. Mən hər dəfə evə gələndə onun qorxusunu yaşayıram ki, qorxuram bu radar məndən qabaq evə gəlsin. Mənim qarım, sən Svetsalarvı bir görsət də, hə? Səndə problem var. İndi evi yox, şey eləyərik, Mən indi sən var, bir dənə mən çıldaq edeyim, mən bir dənə sən düzəl girəndə. Çıldaq edeyim də. Yox, karetə dərsi də ödü, mənim qardaşım. Otur gün, hə? Çıldaqım, sənə inanıram, mən sənə inanıram. Mənim o çıldaq edəsə radar getməyəcək evə, hə? Mənim qarim, mən radar silmirəm, mən qorxunu silmirəm. Bir dənə deyə, bu şeydə. Toçqalar var burada, o incə toçqa, onları işləməli. Həbə, sən qaz qoşublar. Təsələ, vaxtım yoxdur, bir şeylərə mən qorxudan da alsın. İndi o, bu şeylərin ver bunu, toçqalar. Pilboy işləyirsən mənim qədəşim. Hamısı qorxudandır. Ona xodlanmışkən gedirsən, yallah. Surətlər, ver qazan. Verilişimizin baş sponsoru Abşeron Ticaret Mərkəzidir. Abşeron Ticaret Mərkəzi alış-verişə yeni bir nəfəs gətirir. Elektronikadan mebelə, çılçıraqlardan tekstilə, kosmetikadan yuyucu vasitələrə qədər istənilən məhsulu Abşeron Ticaret Mərkəzindən alın. Xərcinizi dəfələrlə azaldın. Abşeron Ticaret Mərkəzi. Eviniz üçün hər şey. Ünvan Dövbətan Dairəsinin yanı. Telefon nömrələri Ulduz 67-67. Sən canım mış mırığı sallama. Və dostlarım mənə qonaq çağırır, yiyib içməyə çağırır. Gedim oturum onlarla yeyim içimdə. Elə şey yoxdur. Uşaq gecə narahat yatır. Bir saat mən baxacam, bir saat sən baxacaqsan. Növbəli. Uşaq niyə narahat yatır? Çünki altın istadır, nəmişlikdən rahat yata bilmir. Budur, gələ. Predo bezi uşağın altını quru saxlayır, nəm olmur, pişməcə allergiyə vermir. Kəndə də satılır, aptekdə də satılır. Yaxşı, get. Gedim. Amma tez gəl. Getdim dostlarımla yiyib içməyə. Qurban olasam Predoya. Mən getdim yiyib içməyə. Uber və Yango'nun rəsmi partnyoru Sandrayt Parkı sizi iş birliyinə dəvət edir. Avtomobillər reklamla təmin olunacaq, GPS quraşdırılacaq, avtoparkınıza xüsusi dispetçerlər xidmət göstərəcək, sürücülərinin balansında olan məbləğləri müqaviləyə əsasən 7-24 bir kliklə əldə edə bilərlər, lisensiya və avtomobil buraxılış kartlarının əldə olunmasına dəstək veriləcək. Bundan əlavə şəxsi avtomobilləri ilə fəaliyyət göstərən sürücülərlə də iş birliyinə hazırıq. Ona xodlanmışkən gedirsən, yallah! Surətlər, ver qazan! Qardaş, evin içindən qazel getdi, eyni. Gözəl mi verdi? Girdi o bir otağa, eyni. Salam, əleyküm. Salam, əleyküm. Əleyküm. Salam, əleyküm. Necəsin? Salam, əleyküm. Sən, qardaşım, bir dənə normal adam gəlməyib. Biri qaz verir, biri siqnal verir. Gəl, əyləş çıxan, mənim qardaşım, gəl, əyləş. Uy! Qorxunam, mi? Mənim qardaşım, bə çıldağını üşəmirsəm. Bə gəl ki, çıxardaq da. Buyur, mənim qardaşım. Salam, mələyküm. Əleyküm, dedin də, dedin onu. Elə qorxuram, elə qorxuram. Əyləş ki, deyin, nədən qorxmursan? Sən mən... Uy! Elə qorxuram. Uy! Nəsə var orada, mənim qardaşım? Sənli dör, o mənli idi. Hə, otur da, mənim qardaşım. Mənli idi. Otur.
Belə narahat olmayan yaxşıyam. Sən tam çentir otura bilmirsən. Çıldaqdan qorxuram. Yox, mən çıldaq edəcəm, sən rahatlaşasın da mənim qardaşım. Qoy özümə tanış eləyim səninlə. Ha, buyur. Əlövsət. Əlövsət? Əlövsət. Əlövsət, xoş gəlmişsin. Bəli, çox sağ ol. Nə olub, nə məsələdir? Əlövsət müəllim, mən hiss elədim sən nəsə belə kristoda zadda oturan adamsan. Nədən qorxursan? Bilirsən qardaş. Elə qorxuram, elə qorxuram. Elə qorxuram, elə qorxuram. Heç dədəmdən elə qorxmamışam. Problem o da qabaqlar biz dədəmizdən qorxardıq. Bəli. İndi dədəmizdən qorxmuruq deyin, baxa belə hadisələr baş verir. Nə olur? Bəli. Nə olur? Mən özüm yaxşı vəzifədə işləyirəm. Hə, oturcan da danış da sən o... Oturum. Yaxşı vəzifədə işləyirəm. Yerim məlum, qəşəng kreslom var. Kreslom var. Digər ki, o kresloya yaxınlaşa bilmir. Nə olur, nə məsələ? Yaxınlaşan kimi qarnıma bir dənə sancı gəlir. Kresloya yaxınlaşan? Hə. Donğuruyor sancı mənim, amelə donğuruyor. Özüm bələdiyyədə işləyirəm. Bələdiyyədə? Yaxşı işim var, yaxşı gücüm var. Hı. Digər kresloya yaxın düşə bilmir. Niyə mənim qardaşım? Uy! Baban, danışıram, həyəcan gəlir, qorxu gəlir. Mənim qardaşım, o məndə də olacaq həyəcan da. Bir otu görək nədir də dərdin də? Qodiyim də, qodiyim. Elə bir ki, qardaş, kabinətdə otururam, am. İçəri birdən riski kim girər, o gəlir ağlıma qorxuram. Deyirəm, bay, indi gələrlər, pusad gələrlər. İndi gələr, bu ağıl baba beynimdən çıxmır o mənim. O nə fikirdir, o nə düşüncədir. Niyə qorxursan? Qardaş, bir dənə keç bura. Oy! Burada oturdun ha? Bəli, burada oturdum. Bax, başqa yerdə, məsələn, bax, mənə kimi işləyən adamın, vəzifəli olan adamın stolunda nə olar? Nə olar? Kağız olar, dəftər olar, vənək olar, ruçqa olar. Bəli, mənim. Məndə hamısı ürək dərmanı, həyəcan dərmanı, belə-belə çay qaşıqları. Qorxudan dilim qatlanır, gələr, lıq, çıxardırlar. Onu çıxardan kimdə deyirəm, uy, adam nəfəs alır axı. O qədər eliblər, özüm öyrəşmişəm. Taxta qaşıqdan özüm eləyirəm. Taxta qaşıq? Cibimdədir. Çətin şeydir. Baba, bəlkə də stolda sən bu qoymur, deyə rahat oturasan. Sən bir daha otur indi. Yiyən baxın. Oxay! Gəldin. Baxın onu. Yiyən. Yiyən yoxla gülən. Ola bilməz, yiyən qaşıqlıq deyir, yiyən. Bir daha yoxdur. Yox, qaşıq deyil, nə oldu mənə, nə oldu? Uy, hə, qaşıqlıqdır. Qaşıqlıqdır, mənim qardaşım. Çıxartdı, bir şey. Qaşıq, rajok zədi yoxdur səndə. Yox, yox, yox. Gör, nə deyirəm, bilirsən nədən qorxuram? Qapıdan kimsə riski girər. Bax, mən işçilərimə tapşırmışam. Mənim yanımda elə sözlər var ki, onları deməyin. Bax, bilirsən hansı söz? Gəldilər. Çatdılar. Yoldadılar. Bu sözlərinə qadağa eləmişəm. Yaxşı. Qadağa eləmişəm. Yaxşı eləmişəm. Bəli, indi dərdimi deyim. De, buyur, buyur. Bax, nə olur, nədən sonra ən çox qorxmusan da? Sən hiss onu möhkəm qorxmusan. Möhkəm, möhkəm qorxmusan. Möhkəm. Oturmuşdum kabinetdə bir təhər özümü sıxdım ki, otur. Stola öyrək. Həmən gündə mənim Adgülüm ola fikrimdən çıxıb. Bəli. Bunlar da mənə sürpriz eləyib işçilərim. Bir də gördüm 10-15 nəfər. Giyiniblər qara-qara. Biri tortla girdi, daldı da kamera ilə biri girdi. Səndə can qalar. Bir dənə ona dedim ki, oy! Mənə bax, sən onu deməyə üspet eləmsən, sən yaxşı adam. Bəli. Qardaş, stolun üstündə qalaq-qalaq vərəklər var idi. Yarısı alacaqlarımdı bu qədər. Yarısı verəcəklərim. Qardaş, kameranı gördüm. Vərəyin amsan, qatdaladın bastım ağzıma. Elə bir qardaş, şarma yiyirəm, pükürəm yiyirəm, pükürəm yiyirəm. Onlar oradan bura çatmamış, bu qədər dəftərin hamısını yedim. Nə bax, şaurma kimi yedin onu? Şaurma kimi yedin. Heç olmasa kartof fili var idi yanında. Yox, yavan yavan, yavan yavan, zülümlə. Onlar iki addım atmamış, hamısını yedim. Yedin. İndi qardaş, alacaqlarımı çıxatmışam bitər. Verəcəklərim qalıb. İndi... Yəqin verəcəklər 100 vərəqli dəftər imiş də. Çox idi.
İndi mən nə edeyim, nə tər edeyim, necə edeyim, mən qorxudan ölürəm. Mən indi nə tər edeyim? Mən onu bir dəqiqə indi səndə toçqalar var. Qorxuram, məndə toçqalar, hə elə. Elə belə bax kabinetdə belə oturum hamı kimi. Yox, bilsə mənim qardaşım, sən halal qazansan, halal ruzvi yesən, sən qorxmayacaqsan. Bizim problem sənin özündədir. Bizim mənim qardaşım. Səndə toçqalar var. Ver əlini mənə. Onu hara vurasın? Toçqalarım var da sən. Qorxuram. Qorxma da. Qorxuram. Baba, əlim bura, əlim bura, rahat bura. Zəlin olasan. Bana var, dəmin bura. Ya ora vurun, bura, bura vur. Vay, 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 yandırır. Sən bunu bura, bura, binin bura nöşmürdün. Səndə nöqtələr budur da, bax, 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 budur. Budur. Bunlar yanmalıdır. Ay, qadın. Atır biraz. Atır. Söyle ne? Söyle ne? Ay Allah, ona nöşün. Gözün doysun da. Ay Allah. Söyle benim kardeşim. Geçtin. Keçti korkuluğum. Çok sağ ol. Kulak az. Koy git. Gör ne diyeyim, kulak az. Şimdi eneyle ben üstolda oturanda da kokmayayım da. O da beni narahat ediyor. Benim kardeşim, adam çok diye. Sen ne varmak istiyorsan ki? Kardeş, ver onu evde özüm eləyirəm bir tər. Gəl, sən gəl də gəl. Yo, yo, yo. Qorxuram. Bu kravatı sənin üçün alınır. Oy! Onu ver, mən gedim. Yo, yo, heç nə. Nə qədər verəcəm? Ver də, nə verərsən, verərsən də. Bir mağat, bəsün, ver, ver. Yo, yo, beşlik ver də, mən ver. Beşlik. Bana gəl, nədə? Ha, problem var, əl düzəldim ki, ver. Mən öyrətmişəm almağa. Oy, çox sağ ol, qardaş, çox sağ ol. Mən bıraq, mən bıraq, get kinə. Çox sağ ol, çox sağ ol. Düzəldim, vay, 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 vay. Sağ ol, sağ ol, qardaş. Salam, öləşim, qardaş. Salam, mənim qardaşım, salam. Ma təcili çıldaq ilə, mən yatım. Qardaş, mən yuxuzlə həsrətəm. Yatamıram qorxumdan. Çox xaric eləm, qardaş, mənim qayğıya ehtiyacım var bir dəqiqə. İnandırım səni ki, mışıl-mışıl yuxuya həsrətəm. Bax, beləcələ, yastığımı bax, beləcələ qucaqlayayım, bax, beləcələ. Yatım, başqa işlə istəmirəm. Bugün bir dənə salamat adam gəlmədi. Keç də mənim qardaşım, keç dərdimi... Çox xaric eləm. Təzirəyə, təzirəyə də baxdım. Dərdimi deyinə, nədir məsələ? Deməli... Nədən qorxmuşsan mənim qardaşım? Deməli qardaş, mən qaynanandan qalıram. Bu gözü qorxuludur. Hə. Qardaş, gecə yatıram. Saat 3-dü, 4-dü, biliyorsan sustamışam. Elə dururam ki, gedən bir stəkan su içəm. Bir də görəm, böyrdə qaynanamın səsi gəldi. Ay, bala, niyə yatmırsan? Mən də bunun səsini eşidən kimi, inandırım səni, pişik kimi... Eyyif, divara dırmaşıram. Bax, belə qardaş. Bildim, mənim qardaş. Sən qaynanövə deginən, deginən geçsin də evdə öz evində qalsın da. Hər dəfə sənin evində qalır, sənin də qorxuzar da. Nə, sən kimə deyirsən, ey? Oğlum, ha, özümə deyən lazım deyək. Mən özüm elə onun evində qalıram. Hələ bu azmış kimi, kesən də bacanağım gəlib. Yazıq dedi ki, gəlin, bürşürün, siz də dincəlim. Rayan yerindən gəlib, baxma, şəhər yerinə gəlir. Qardaş, gecə yatdı, səhər adım ki, çənə buradadır. Yazıq çənəsi əlmişdi, hə? Necə idi ki? Qorxmuşdun, hə? Yaxçı, mənim qardaş. Yax, yoluna qoyaq. Çox, çox. Qaynanın buradadır. Hay? Qaynanın buradadır. Daha buradadır. Hə, çağır gəlsin ondan da şey deyək. Gəl, çağır verəm. Hə, çağır gəlsin. Bu nə var, xıla? Bu nə var, xıla? Mənim qardaşım. Ay, mənim qardaş, sən nöş banlıyırsan? Banlamıram, ev çağırıram da. Çağır gəlsin. Demədən çağır. Yox, çağır gəlsin. Ay, bu nə var, xıla? Thank you.
Hatala bundan derdim. Baba bu geceye ihtiyacı yoktu, gündüz adam korkur. Salam, salam an Kraski'ye girmiş anana. Salam abala. Salam anam, diyeceğim ne mesele? Abala, bu çürekken benden korkur. Bu adam böyle kaynaneden korkar. Ma kaynane be, nur tökülür. Vay vay. Valla. Kürəkən gecənin bir yarısı durur yuxudan. Gedirəm nara yanına, gedirəm, deyirəm, bəlkə narahatdır, bəlkə nəyəsə ehtiyacı var. Məni gör, dik attı. Dik attı, ha. Deyirəm aynana, ağ aynana, xeyri yoxdur da. Yəni... Özünə gəl, özünə gəl. Elinim, elinim, elinim. Bir dənə gözləm, bir dənə çıxı vurun. Bir dənə çıxı vurun. Çıxı vurun. O tarafa bak, fikrim yayılır hep o tarafa. Biraz o tarafa bak. Tüya bak, tüya bak sen, sen tüya bak. Oy, anlayacağım kalkın. Ne sen lan? Yudan arvadı da olur. Kaytarmak istiyorsan ha? Yürü sus oğlum. Narahat olma, narahat olma. Narahat olma. Atsan. Yok abala. Meseleler bitti sakin et, ne olur kardeş, kavaş eyle senler. Ben de adam balam, adamım, adam balasıyım, çok ne olur. Ha? Bir el aç kıl çıxak gedek de bala. Sen başını ne verirdi kanka? Başımı yastığa koyan kimi öyle saçlarım biz durur. Ondan böyle durur. Ama yoluna koyarsın ha. Benim uşak zat sizde vakti vaktinde yatar. Bir tane deneyen kaynağının baksın. Diye bak, diye bak, diye bak, diye bak. Tabii ya, Munir'e bakamıyorum. Ben bir tane ondan bir tane. Toskalar var. Toskalar var. Ben bir tane onun şeyi, benim kardeşim bir tane elini bir çizim. Artmayacak. Ha? Artmayacak. Yok ya. Toskalar var da benim kardeşim. Ya narahat olma, bu da ya. Ay! Kadın heylağı var orada. Hamile kadın var orada. Harde? Harde? Ses geldi. Ben buna bunlar da... Tez bazar bir tane şeyler, sen de al. Senden gelir kardeşim o ses. Hansı əzəməti səs deyirsən? Nəzilmi səni, kardeşim? İmkan varsa kardeş, biraz tez eləyəm. Ay! Ay! Abi, bundan duyuyor. Bir de anam, bir de adam ana da diyebilir miyiz? Bir de bir de. Ay mama! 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 Ay işte ana siz rap deyirsiniz. Sen benim kardeşim, gidebilirsin. So. So. Sağ ol bala. Sağ ol. Sen bunu götür, bunu yersen evde. Gel baba, gel. Sana bakıram ha. Gel buraya. Alo. Anne o hayatta sen ha? Allah korkmuş emin değerlerim sen yanıma. Xüsusi sponsorumuz Bizon'dur. Yeni Bizon White Diamond karşınızdadır. İstənilən fəsildə zövqünüzü oxşayacaq Bizon White Diamond'un dadına baxın və ləzzətini hiss edin. Sənə demədim, gələndə çay al. Ürəyim, almışam da beta. Bildim, böyük kutulu çay demişdi. Ürəyim, bu betanın böyüklüyü, kiçiliyi, kutusu, onun fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı, başqa çaylar. Ha? Gördün? Doğrudan ağırdır ya. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim, başım işləyir. Əmin oldum. Bu çikodur. Bəli.
qara ildırım. İri dənəli, duzlu, ləzzətli. Bu bütün dükanlarda var. Var. Doğrudan. Slavyanka suları komediyaxana komandası olaraq bizim gümrahlıq mənbəyimizdir. Slavyanka suları həm rahat içilir, həm də faydalıdır. Ölkəmizin hər bir ölkəsində, eləcə Bakı və Sumqayıt ərazisində evlərə çatdırılır. Slavyanka dağlardan birbaşa evinizə gələn təbii minerallı sudur. Komediyaxanamız davam edir. İstərdim ki, bu alqışları daha gürültülü alqışlar istəyirəm sizlərdən. Bir dəqiqə. Ona görə ki, Qarabağ futbol komandasına bir gürültülü alqışlar gəlsin. Bəli. Tarixə yazılacaq bir oyunudur sözün əsli mənasında və biz də bu oyuna və bu Qarabağın bu möhtəşəm addımına bəli, bir gənə qala bilmədik. Biz də mütləq o mövzuya bir nəsə biz fikrimizi bildirməli idik. Ona görə bir gözəl bir səhnəcik gələcək bu oyunla bağlı. Mənim özümü həmin gün o bizim azarkeşlərin o özünü canını fəda verməsinə heyran qaldım. Hətta bir məkanda izləyirdim bu oyunu. Gördüm ki, bir qardaş oturub başında buz qoyub belə. Buz qoyub. Soruşdum ki, nə məsələdir? Dostu dedi ki, necə sevindirsən, yuxarı dedi, başı pataloka dəydi. İnanın mənə bu realdır. Ona görə həm azarkeşlərimizi, həm də futbol komandamızı gürültülü alqışlarla qışlı Qarabağ! Və Komediyaxana səhnəsində bizim sevimli aktyorlarımızın ifasında sizin alqışlarınızla. Futbol səhnəsində. Salam, axşamınız xeyr olsun, hörmətli futbol azarkeşləri. Bugün futbol azarkeşləri buradadır. 29 milli Tofiq Bəhramov stadionuna aya 35 min nəfər adam toplaşıb. Hamı Qarabağa dəstək üçün gəlib. Elə istəyir İmarət fan klubu, istəyir aşağıda semişka çıtlayanlardan tutmuş, yuxarıda Skyboxda kebab yiyənlərə kimi. Hamı buradadır. Bəli, bugün Qarabağ 16'da bir oyununda Portugaliyanın Braga klubunu qəbul edir. Bugün biz Braganı həm Qarabağın hücumları ilə boğacaq, həm də ki kebabların tüstüsü ilə. Bəli, necə deyərlər, Braga, Braga, adama birim vurax qaqa. Və budur. Stadionumuzda Qurban Qurbanov. Qurban Qurbanov və onun köməkçisi Elçin Rəhmanov. Görsənirlər və onlar hal-hazırda stadiondadırlar. Həmşək kimi yenə Qurban müəllimin üzü gülmür. Biz qol vururuq, üzü gülmür. Uduruq, üzü gülmür. Amma bugün onun üzü gülməlidir. Yenə Elçin müəllimin üzündə biraz təbəssüm var. Biraz təbəssüm var. Amma Qurban müəllim də gülsə yaxşı olar. Deyirəm Qurban müəllim. 90 dəqiqə sonra 8-də bildiyi. Nə görürsən bəs? Ha? Heç nə görmürsən. Dönə mən də görüm. Gülməli bir şey varsa dənə mən də görüm. Deyirik siz gülmürsə axı Qurban müəllim. Oyun axırında, oyun axırında. İndi bizim vaxtımızda. Buna qədər qələbə qazanmışıq, hamı gülür, siz gülmürsünüz. 4-2, inansın Qurban müəllim, sizdən incimişəm. Qələbə 4-2 udmuşuq Braqana, Portugaliyada. Qəsə-qəsə üstə tullanam ki, hoca udduq, hoca udduq. Bıraq tuz dəydim yerə. Hələ də nəfəs anda görünürəm, sinəm ağrı. Çolaq nədir belə? Çolaq nədir belə? Skyboxa gedir də. Ay da, sən... Deyilə məşə bir kitlə ye. Yo, yo, oyun axırında, oyun axırında. Oyun axırında. Ha, qaç, qaç. Skybox yeri yolla. Bilmirsən, onlar kebaba gəlir, futbola gəlir. Qurban mənim, heç oyun axırında vermişsin. Yəni deyiləm, Portugada incimişəm sizi. Portugada ucu qələbə qazandır. Məhli süpürlə gətirsə bizi Bakıya. Hələ oyunumuz var, hələ oyunumuz var. Tələsdirmə mən, tələsdirmə. Və təbii ki, futbolçularımız meydana daxil olur. Əbuyun Udaşıydı. Bəli, Qarabağ futbolçuları və Braga, buyurun Udaşıq. Tövbə Udaşıq ə bu gün. Mənə bax, o, mənə bax. Mənə bax, Braga'da söz deyirəm. Deməli, eşsən. Hə, bir dünya evdə dur da, burayı döbəyir. Mənə bax, onun başı səni qorxutmasın. Ondan o baş varsa, sən də çalış uzat. Sən də çalış uzat, qorxma. Eşsən məni, bax, gəl bura. Gəl, bax. Fikirin məndə olsun. Səndə bu ürək var. Soldan gələndə, soldan çıxdım. Düz proma gelirsən, vurursan onu qov. Hara getdi bu? Hara getdi? Gəl bura, deyil mi? Gəl bura. Amma qorxutma, səndə o qaçış var da. Səndə o qaçış var. İşte, gəldi,
Abi duruyor. Abi duruyor lan. Neyse. Geldi, geldi. Soluna topu götürecek. Topu götürecek. Abi mende fikrim mende ol. Abi fikrim mende ol. Topu götürdün. Baba topu götürdün gitti. Sö. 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 Sanırım başı kalırdı. Başlayayım. Ve halihazırda meydançamıza oyunun Bulgaristanlı hakimi daxil olur. Gelin bak. Gelin. Really? Do you speak English? Yes. Give me a chance. Do you speak English? Yes. Bir, fair play. Bir, fair play. İki, su çerçembüz mübarek. Kapik var. Kapik var, kapik. Manat, manat. Manattı. Kapik var. Manattı. Ben bir piraş kaldım metronun kabağından olmalı. Yani. Atıram. Harasın? Hmm. Belə düşsə, mən oynadım. Belə düşsə? Belə düşsün də. Çök etdi. Hazırıq. Atıq. Hala düşdü. Kapıya da düşdü. Kapıyanı. Nasıl belə düşdü kapıyanı? Aman götürmemişim. Neyse, neyse. Başlayalım. Hazırıq. Bəli. Başlayalım. Bəli, budur. Artık oyun başlıyor. Hal-hazırda Elvin ilerleyir. Top ondadır. Top ondadır. Elvin, verme ona topu. Yaxşı, yaxşı. Yaxşı denir. Yaxşı denir. Elvin işte. Elvin Cəfərquliyev. Elvin Cəfərquliyev ilerleyir. Aha, Elvin, Elvin ona. Aha. Out, out, out atsın. Out atsın. Ve budur. Hakim öz... Hüfti ile oyunu saklıyor. Bir dakika görsün. Var, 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 var. Kim var ya? Ne var ya? Ne var ya? Ne var? Yani var da var. Ha, ne var ya? Ne var ya? Ne var ya? Ne var ya? Ne var? Ne var? Ne var ya? Ne var? Elini saçlar. Ne var? Ne? Ne dedi ben mi? Hal-hazırda hakim Elvin Cəfərquliyevə sarı kart gösterir. Göstermişim. Ortada dur, ortada dur. Ortada dur. Ortada dur. Yellow card. Ve Elvin Cəfərquliyev hakim. Lan vara bak, lan vara bak. Vara bak, doğrudan lan ölçü. Ne diyeceğim lan vara bak. Var bak, bir şey var, var. Aşk düz dedi, vara bak da. Sen varın yoktu ha. Varın yoktu senin. Good you me. Ha? Good you me. Ha, good ha, you. Me. Benim var. Ha, var. Var, yoktu. Gel ha. Red, red card. Ha, ha, sağ ol, sağ ol. Böyle. Sağ ol. Sağ ol. Elimin içinden gel. Ha. Senden görüşeceğim ben. Darıkma. Ben senden görüşeceğim darıkma. Hoca ben bununla görüşeceğim. Ben bununla görüşeceğim. Harada görüşer seni? Ha? Harada görüşer seni? Bu Bulgaristan'da kalırsan sonra Kanada. Yeter görüş seni. Bak şey diyeceğim. Red card. Ve budur. Evet. Oyun yine de devam ediyor. Top bizimkilerdedir. Qarabağ komandası ilerleyir. Yaxşı sen Elvin. Yaxşı sen. Udajıyıq, böyücə udajıyıq. Beycə udajıyıq. Udajıyıq, udmalıyıq. Udmalıyıq beycə. Elçin. Ne var burada? Ne var burada? Ne var burada? Çalmadı, çalmadı. Ay ne diye ne çıkardın sen? Ne diye? Ne çıkardın sen onu? Red card. Red. Niye, niye? Dincelsin. Elvin Cəfərquliyev oyundan kenarlaştırır. Ben ise bütün bizim niye? Nazar keşlere. Niye, niye? Ne var ama? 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 Bak ben sen kırmızı verme değil mi? Ben... Red card. Gelmiş. Ezemem gelmiş ama. Çık bana. Ben ezemem gelmiş. Red card çık. Sonra gidelim. Çık. Çık. Ebiyo. Çık. Ebiyo. Ve Elçin Rəhmanova. Seninle görüşeceğim. Ha? Sen, uşaklar demeyeceğim, seni Surakhan'a tapacaklar. Darıkma. Ne diyeyim? Seninle görüşeceğim. Abi onu Bulgaristanlıydı. Bunun Surakhan'da ne işi var? Gelecek de, tuvalete de gelecek. Seninle işim var. Çık sen, çık sen. Hani oyuncular? Mense bizi izleyen azar kişilere. Elvin. Elvin. Behlul oyna, Behlul oyna. Tabii ki Behlul daxil olur. Top Behlul'dadır, Behlul ilerleyir. Behlul. Olsa. Behlul, sağ ol Behlul. Saç oldu, Behlul, saç oldu.
Ne oldu? Yine kaydı pozuntusu. Penal. Penal. Ali, Karabağ komandasına. Penal. Təyin olunur. Penal. Ya ne acaba penal? Ne acaba penal? Penal ayağına vurdum. Ayağına vurdum penal. Ne de geldin gel, dün geldin oğlum, ne olur? Penal verdi gene ha. Penal. Sen gözlüyorsun değil mi? Devam bari. Bir tane vara bak, bir tane vara bak ha. Sıfetim abisi doğa diye bu doğa için gel tutun üstüme. Ha çıt üstüne, bir tane vara bak da sen... Ne ne ne, ne dedim, buraya. Sen ne ton adam seni? Ben sana indi red göstermedim kırmızı kart. Ece ece veririm. Çık. Ece veririm hop. Çık. Ece veririm. Çık. Ece veririm. Red. Ebi abi abi. Red. Sen... Senle görüşeceğiz biz. Darıkma. Ben sana tapacağım. Harada görüşeceğiz iyi. Surakhan'da. Ben o Surakhan'a tapacağım. Ha biz hamımız yığışmışık Surakhan'ıya. Yeni bir liham oradadır. Ha zaman Bulgaristan'da kaldı. Etsin geç, etsin geç. Etsin geç. Narmanca, Narmanca, Narmanca. Beli. Nerman. Futbolçumuz Nerman. Dahil olur. Hayır değil mi? Bu Galatasaray formasını döneceğim sen. Yeni değil forma. Doğru onu. Bak da ona bak da. Hiç de yok idi. Hiç de yok. Na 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 na. Cedan'ın su otelde Galatasaray. Genci lider metronun içinde. Değeceğim sardı. Gel. Yürü. Başla. Beli, genç futbolçumuz Nerman Akhundzade. Nerman Akhundzade ilerleyir. Biz sana inanırız Nerman. Nerman vur. Nerman vur. Gol! Mahko da seni getirmişim kardeşten mebir fabrikine. Evet. Bütün istehsalata öz gözünden şahit olucu gör nezeli. Ofis mebirler, kasakana mebirler, bank mebirleri. Bak bunlar burada istehsal olur. Buna bak, kızılı metal. Evet. Cemaat bunu hariçten getirir. Ama kardeşler mebir harice gönderir. Deyirəm kuda ondan ben gedim dəvətnaməyə yazımı. Bak bu iş oldu indi belə, belə. Sponsorumuz Şərq Bazarı mühteşem loteriya keçirir. Qızıl Al Dubai Uç loteriyası. Şərq Bazarında fəaliyyət göstərən zərgərlik dükkanlarında 15 fevral və 20 mart tarixində hər bir 500 AZN və artıq dəyərindəki ziyinət əşyasını alan hər kəs loteriya biletinə sahib olacaq. Qalib isə Dubai'ya 2 nəfərli səyahət turu qazanacaq. Qalibin adı və loteriya nəticəsi canlı yayın vasitəsilə Şərq Bazarının Instagram səhifəsində paylaşılacaq. Daha ətraflı məlumat üçün Şərq Bazarında yerləşən dükkanlara yaxınlaşa və ya Instagram səhifəsini əldə edə bilərsiniz. Sənə demədim gələndə çay al. Ürəyim almışam da beta. Bildimi? Böyük qutulu çay demişdi. Ürəyim bu betanın böyüklüyü, kiçiliyi, qutusu onun fərqi yoxdur. Əsas odur ki, çəkisi ağırdır. Axı başqa çaylar? Gördün? Doğrudan ağırdı ya. Kişimin başı işləyir də. Sağ ol. İndi bildim başım işləyir. Əmin oldum. Sponsorumuz Şassi Avto Ehtiyat Hissələri mağazalarıdır. Sürücülərimizə tək şəxsiyyət vəsiqəsi ilə sərfəli kredit imkanları və həmçinin ehtiyat hissələrinə rəsmi zəmanət təklif edir. Şassi şirkətinin Bakı şəhərinin 20 yanvar Köroğlu ərazilərində avtoservis və avtoyuma xidmətləri fəaliyyət göstərir. Şassi, illərin təcrübəsi. Salam mələkim. Salam mələkim, salam mələkim. Usta, bəli. Sən mənim bağımdakı hovuz düzəldirsən. Deyirəm, birdən onun o mozaikaları qoparayım. Qardaşım, narahat olma. Sənin bağında tikinti, təmir işlərini hamısını fiberlə görmüşəm. Doğrudan. Bax, mozaikaların fiberlə yapışır. Nə danışıram? Kafil metlağın fiberlə yapışır. Ağlayın fiberlə yapışır. Özə fiber elə şeydir ki, maqnet kimidir. Yapışdı, qopur. Nə vaxt lazım olsa qulluğum bəyəm. Öpürəm. Xanım, salam. Deməli, istədim 5 adına maşınlanım, xanım. İş qurum, pul qazanım da. Narahat olmayın. Uber və Yango'nun rəsmi partneri olan Soundride Parkının sahibkarlara xüsusi bir təklifi var. Belə ki, siz maşınlarınızı bizim parka qoşmağınız kifayətdir. Avtomobillərinizə GPS quraşdırılacaq, avtomobillər reklamla təmin olunacaq, avtoparkınıza xüsusi dispetçerlər xidmət göstərəcək, sürücülərinizin balansında olan məbləğləri müqaviləyə əsasən 7-24 bir kliklə əldə edə bilərsiniz. Müqavilə zəhmət olmasa? Və beləliklə, dostlar, gəldi bu dəfə də Komedi Xanamızın sonluğuna. Əziz tamaşaçılar, sağ olun, sağollaşırıq sizlərlə. Gələn Komedi Xanada görüşmək ümidi ilə. Salamat qalın.